Sizce eden Orhancı'nın yanına mı? O şey. Da sizi gözlüyorlar. Siz aparmanları da verersiniz. Makyajı bozulur. Tomin da size ben WhatsApp'tan ömür atmışım. Onunla ne alaka saklayayım gene. Makyajı bozulur. Eşitmirsen mi hani? Bismillah. Sen kimsin ha? Sana yüz defa dedim peçin koduna al da. Temiz makyajın pozul değil. Ne güne düştüm ay Allah men. Size salla zile pul vermemiştim. Geç şularını gırttır dağıttır. Bu ne daha bu ne tipattı burada dozup sana. Kanka ne kadar aldın? 1 mahtar. Can. Sağ ol. Sağ ol. Kanka full net sadık adam. 1 mahtar. Salam kardeş. Salam. Ben o fulu elim ağzım değmeden içirem. Öyle şey olur ha. Gel merzecile. Gel. Neden merdeci? 50 kapitan. Davay. Mami. Elim ağzını değmeden içirdin. Ucuzdu meyve gönderdin. Davay 50 kapitan bir. Olay öpürüm sağ ol. Adamı böyle lokluyanları. Kanka ne kadar adam? 1 mahtar. Gel. Sağ ol. Sağ ol. Ay yaxşı eləyirəm əlimin içindən gəlir. Özüm bilirəm. Davay ha. Cicədə ciş. Nə oldu hayatım? Ağzının qatığını dağıdır iş yoldaşımdır. Sən arvatdan qorxursan, sən arvatın sözünlə oturub durursan, sən arvatdan çəkinirsən, nə bilim nə. Deyirəm, mən rol əsasında mən beləyəm. Da, yəni video çəkmək üçün yumor xarakter, başa şu rola girirəm mən. Canlandırıram mən o rolu. Deyir, yox, belədir. Hayatım, sən onlara niyə fikir verirsən, niyə boş-boş şeylər üçün özü vəsəbləşdirirsən? Danışırlar da özləri üçün boş-boş. Alı. Neyiz gözəl qardaş? Ha. Oturun da qara, yarım saat oradayım qadan alam. Problem yoxdur. Yarım saatda şeydi, şeydi. Qaqa, bir dəqiqə şey. Bir dəqiqə. Ay qaqa, bizə şey, bir dəqiqə ev adam gələsi deyil. Sən demə bir gün qonaqlar gəlirmiş. Bir dənə gözlə. Qətərə səbləşib. Bu bəzi adamların bütün başı gedib və deyirəm. Niyə nə olub? İşə gedirəm sərsər rem. Hə. Astunovkada qız durub. Aha. Mən qayıdıb nə desə yaxşıdır. Nə? Gəl gedək tez sizi masaj edeyim. Üstünüzə yorğunluq var. Sən nə dedin? Aman da qayıtdım ki, mənim sevgilim var, ay xanım. Siz nə danışırsınız? Hə. Gəl gedək sən masaj edeyim. Bir dənə sadə ətir verəcəm deyir. Nə dedin? Ha dedim, yox, ey yox. Mən gələnmərəm dedim. Mənim sevgilim var. Deyir, dedi ki, o biri binada qalıram, ba deyir. Burada? Ha deyir, o binada qalıram deyir. Lazım olsa deyir, gələrsən deyir. Bu nə ətirdi? Bu şey. Amma bu nə ətirdi Tosu? Ay yox, o demək ki, mən ora getmişəm. Bu nə ətirdi? Yox, o deyir, bizim bu topu. Yalan danışma mənə, bu hardandır səndə? Ay Allah. Hardandır? Ay yox, bizim o uşaq yoxdur, mən ətir mağazında işləyirəm. Bura gəl. Bura gəl.